Demek bunu dinledim. Çok cahil, çok savadsız birisidir. Həddindən artıq və hiss olunur ki, Quranidir. Yəni, hədisləri inkar edir. Bu, açıq-aşkar, yəni danışığından görünür. Və deyir ki, indiyə qədər biz, sən demə, müsəlman ümməti yəni, şəhadət dedirmişik, səhv eləmişik. Yəni, təsəvvür elək ki, Allah Azzə və Cəllə bu boyda ümməti, yəni Allahın yəni, Quranda təriflədiyi, Peyğəmbər sallallahu aleyhi ve sellem hədisləri təriflədiyi, dünyaya səs salan, dünyada bərəkət qoyulan, bu boyda müsəlman ümməti deyir, elədiyi şey sən demə xataymış deyir. Yəni, və mənim buna deyir, güclü dəlillərim var. Birincisi, gör nə qədər ağılsız bir söz danışır. Yəni, bu hələ zahirən bunun danışığıdır yəni. İndi gəl bunun yəni, gətirdiyi dəlillərə baxaq. Və deyir ki, şəhadət kəlməsi, hansı ki, insan bu ilə İslam'a girir. Deyir ki, belə olmalı deyil, deyir. Çünki bax, deyir, Allah Teala qısaca olaraq deyəcəm, deyir ki, Quran-ı Kerimdə Şəhid Allahu ənəhu lə iləhə illə huvəl mələikət və ulil ilmi qaimən bil qist. Yəni, bu ayəni gətirir ki, Allah şahiddir ki, ondan başqa ibadətə layiq məbud yoxdur. Mələklər və elm əhli də, alimlər də buna şahiddirlər. Birincisi, bax, deyirsən ki, bu ayə sənin özvə rəhdiyədir. İndiyə qədər İslam ümməti alimlər olub. Bəs o alimlər bunu deyiblər, şəhadəti deyiblər. Bəs alimlər, Allah Azzə və Cəllənin şəhadət elədiyi alimlər səndimə səhv eləyib, sən sözünə görə. Bu bir. İkincisi, bu miskin, bu savadsız insanın, yəni bu yazığın Allah ona hidayət versin. Yəni, problemi oradadır ki, bu adam sünnəni qəbul eləmir. Bu adam nəinki sünnəni, bu adam Quranı belə qəbul eləmir. Bu adam Quranın düşmənidir. Yəni, Allah Azzə və Cəllə Quran-ı Kerimdə deyir ki, وَمَا أَتَاكُمُ الرَّسُولُ فَخُذُوهُ وَمَا نَهَاكُمْ عَنْهُ فَانْتَهُ Allah Rasulü sizə nəyi verirsə, onu götürün, nədən çəkindirirsə, ondan çəkinin. Bəs Allah Rasulun verdiyini hara qoyursan sən? Və deyir ki, atalarınızın dinini sorğulayın və bu ayət bir qiyamətə qədər olan ayətdir. Bəs bu ayətdə qiyamətə qədər olan ayətdir. Bəs sən Allah Rasulun verdiyini hara qoymursan bəs? Allah Rasulun verdiyi onda yoxdur. Allah Rasulü sallallahu aleyhi ve sellem deyir ki, ümmətimdən elə bir kişi gələcək ki, deyəcək sizlə bizim aramızda Qurandır. Yəni, o Qurandan deyir, nəyi halal tapsam halal eləyəcəm, nəyi haram tapsam halal eləyəcəm. Onun oyuna baxmayacağım. Deyir ki, bilin deyir, Allah Rasulunun haram etdiyi, halal etdiyi, Allahın halal və haram etdiyidir. Yəni, bu hədis Peyğəmbər sallallahu aleyhi ve sellemlə gəlir. Bu da belə insanlardan biridir ki, yəni, sünnəni qəbul eləmir. Həmçə Allah Azəvə Cəllə deyir ki, Qul ati'ullah və ati'ur-rasul deyir ki, Allaha və Rasuluna itaət eləyin. O şəhadəti bizim üçün Allah Rasulu qoyub. Və toplumlar İslam'a girəndə Allah Rasulu öyrətmişdi ki, yəni, əşhədu an la ilahə illallah və əşhədu an Muhammedə Rasulullah desinlər. Və həmçinin onun deməyi ki, burada Allah ancaq yəni öz şəhadətini gətirib, yaxşı, müsəlmanı qeyri-müsəlmandan nə fərqləndirəcək? Tutaq ki, bir yahudi heç Muhammedə iman gətirmir. Yəni, deyir ki, la ilahə illallah, əşhədu an la ilahə. Biz haradan bilək ki, yəni bu insan yəni sırf İslam'a girib yəni. Necə ki, Allah Azəvə Cəllə deyir ki, ona yəbdə qayrəl-İsləmi dinən fələn yuqub ələ minhu. Kim İslamdan başqa bir din ardınca gedərsə, ondan qəbul olunmaz. Ona görə mütləqdir ki, la ilallah şəhadətin yanında Muhammedə Rasulullah şəhadəti olsun. Və hətta alimlər deyirlər ki, bu Quranın ləzimidir. Kim Muhammedə Rasulullah deyərsə, onun içində la ilahə illallah var. Amma kim la ilahə illallah deyərsə təkcə, Əşhədu an la ilahə illallah deyərsə, onun içində Muhammedə Rasulullah yoxdur. Çünki ola bilsin ki, yahudilərdən eləsi var ki, la ilahə illallah deyir, yəni Allahdan başqa deyir, ibadətə layiq məbud yoxdur. Amma Muhammedi qəbul eləmir, Rasulları qəbul eləmir, İsa'nı qəbul eləmir və s. Aleyhümussələm. Və həmçin onun yəni, çox savadsız casına gətirdiyi ikinci axıra yaxın bir dəlil gətirdi ki, orada yəni, baxın nə deyir, möminlər deyir ki, Kullun əminə, yəni billahi və mələikətihi və kutubihi və rusulihi yəni ki, lə nüfərriqu beynə əhədin mi rusulih.
Deyir ki, onların hamısı rəsullar və möminlər deyərlər ki, biz Allaha, onun mələklərinə, kitablarına, rəsullarına iman gətirmişik. Və sonra deyir ki, biz onların rəsulları arasında fərq qoymuruq. Harada tapmışsınız şəhadətdə desinlər ki, Əşhədu ənnə İbrahim Rasulullah. Birincisi, qardaş, hər ümmətin öz rəsulu olub. Hər ümmət öz rəsuluna şəhadət gətirib, iman gətirib. Lakin o baxımdan deyil ki, sən şəhadətdə o birisilərin adlarını deməlisən. O baxımdandır ki, sən iman cəhətdən aralarında heç bir fərq qoymursan. Yoxsa ki, rəsulların, Allah Azze ve Celle deyir, yəni biz onların rəsulları bir-birindən fəzilətli etmişik. Və həmçinin Allah Teala Quran-ı Kerimdə buyurur ki, iki yerdə ayə var Şura surəsində, Əhzab surəsində buyurur ki, وَاِذْ أَخَذْنَا مِنَ النَّبِيِّينَ مِيثَاقَهُمْ وَمِنْكَ وَمِنْ نُوحٍ وَإِبْرَاهِيمَ وَمُوسَى وَعِيسَى. Yəni, biz rəsullardan əhd almışdıq və xüsusən 5 nəfərin adını çəkir, yəni onların fəzilətini göstərir. Yoxsa rəsullar arasında fərq var olmağına, yəni bunlar 5 rəsul, Muhammed s.ə.v, aminkə, özə birinci Allah təala Muhammed Peyğəmbərin adını çəkir. Yəni, halbuki axırıncı idi, iki vaid axırdan minə nəbiyinə misə qaxan, aminkə, səndən almışdıq, amin Nuhin, sonra başlı İsra ilə, Nuhdan, İbrahimdən, Musadan, İsa'dan əhd almışdıq. Yəni, bu əhd göstərir ki, bunlar ulul azmdir. Yəni, Allah təala onları xüsusiləşdirib, Allah təala onları fəzilətdə edib. Və həmçinin, əncəki hədisdə gəlir Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, Ənə seyyidu vəlidi Ədəm. Deyir ki, mən Adəm evladının seyyidiyəm. Və bilirsən, şəfa, böyük şəfa dərisində insanlar bütün Peyğəmbərlərin yanına gələcək. Onlar hamısı deyəcəklər ki, mən bax, lestu hunalik. Yəni mən deyir, bu şəfaət mənlik deyil, axırda Allah Rəsulü sallallahu əleyhi və səlləm şəfaətçilik edəcək. Yəni bu insan yəni həqiqətən də çox savadsız danışan, heç Quranın mənasını bilməyən, Quranın yəni izahını, təfsirini bilməyən insandır və Quranın özündən xəbəri olmayan insandır. Yəni bir iki ayə tapıb onu öz batil, naqis ağlı ilə savadsız ərəb dilində yaxşı bilmir. Amənə deyir, amənə. Amənə deyil birincisi, əmənədir o. O əmənəd, amənə deyil. Bu birincisi. İkincisi, yəni insan ərəb dilində düzgün danışa bilmir. İkincisi, orada nəsə kənə dedi, kənə keçmişə aiddir. Onun ərəb dilindən xəbəri yoxdur ki, kənə feyli keçmiş zamanda istifadə olunur və həmçin istimrar mənasında istifadə olunur. Yəni, davamiyyət. Misal üçün, Allah Azə və Cəl Quran-ı Kərimdə deyəndə, kən Allah qafur ar-rahimə. Allah həqiqətən bağışlayandır, rəhimlidir. O demək deyil, Allah bağışlayan idi və rəhimli idiyini deyil. Yəni, bunun sözündən elə çıxır. Yəni, sən deyir, orada kənə Muhammedə Rasulullah deməlisən. Belə deyir. Yəni, idi. Yəni, nə vaxtsa idi, indi ölüb gedib də yəni. Yəni, bu adam çox yəni, savadsız adam. Ona görə fikir verməyən qardaşlar, dininizi yəni, həmişə etibarlı insanlardan götürmək lazım. İnsanlara nəsihət eləmək lazım ki, hər kəsdən din götürməsinlər.